Salamlar olsun bütün dünya azərbaycanlarına. Məni sevənlərə də, sevmeyenlərə də, sevmeyenlərə də Allah təala ağıl versin, ağıllı olsunlar. Dövlətimizi, prezidentimizi və qalıb prezidentimizi, dəmir yumruq prezidentimizi sevsinlər. Mənim əzizlərim, bəzən baxırsan, neqativ hallar İngiltərədə gedib tural sadığı uğraş, biqiriyət, şərəfsiz, vicdansız saatqın ermənlərə işləyən gedib çıxıb ora Almaniyada 5-6 nəfər adamı yığıb ha biz ha bununla da hakimiyyəti biz devərəcük hakimiyyəti dəyişəcük asə kimsə hakimiyyət dəyişirsən ha, ha saplaq siz kim sizə də ay sizi bir dənə mən öz elə bir dənə kəndimin idmançılarının sizi mən rayonlu adresdən qol çıxardaram ha nə danışırsan sən O qadın var. Mikrofonu götürür ha danışır. O qadın sən yaxşı vicdanı, namuslu qadınsansa sər? Namuslu, vicdanlı qadınsansa sər, elə o mikrofonu götürmüşdün, oradan gedirdin Erməni səfiriin qabağında o sözü dedə, ay fayşə. Ay heyvərə çopay yalan qızı. Hə? Mən deməliyəm bu sözü. O hərəkəti elən qadına fayşadan başqa adı yoxdur. Sənə fayşə dil maladızam. Turan Sadiqli arvadını o nə kişi sayıb mı? Arvadına o nə kişi saymıb gedim. Dil o kişidir. Şərəfsiz bir qiriyətdir o. Birə durur bizim Azərbaycanı təmsil elir. Azərbaycanı nə təmsil elir mə Qubadivadə oğlu? Nə təmsil elir? İsə Cəmil Həsənli onlar gedib orada leks oxuyub pulun alıb Universitet dərs yerində kişiliyi vardı Qubadibad oğlu. Bir də nə Erməniyə qarşı orada bir çıxış eləyirdi. Görən orda nəcür anası ağladacaqdılar. Bunu görə eləyib eləməyib. Hasan Qubadibad oğlu ya Cəmil Həsənli siz Erməni səfirin qabağına gedibsiz. Hasan Əli Kərimdir, sənin oğlun gedib Erməni səfirliyinin qabağına Azərbaycanın haqq sözünü deyib. Azərbaycan qarşı olan haqsızlıqdan danışıb. Edibmi Əli Kərimlə? Hə, Səm oğlu, ədəbsizliklə, fəşəli ilə məşğuldur sənin oğlun orada Əli Kərimlə. Cəmil Həsənlə. Sənin anı balaların, hə? Hansı sənin balan? Qovadibad oğlunun balaları. Haşan gedir səfərin qabağına. Siz nə? Azərbaycanı siz təmsil eləmiyirsiz. Siz Azərbaycanın 1 nömrəli düşmənisiz. Ermənlərə iştiyənlər, Ermənlərin qulluğunda qalan, bizim hakimiyyətin əleyhinə təbliğat aparanlar. Çünki nəyə görə yazıçdan çıxar 19-cu ildə yanvarın 19-unda mitiqdə deyirdik ki, bizə Qarabağ lazımdır. Heç nə lazım deyil bizə. Çörəy ilə su gələcək, ancaq Qarabağ, Qarabağ. Qarabağ alınmalı aldı. Niyədən danışa bilmirsiniz də? İndi nə hoqqalar çardırdı Ermənlər? Avropada sizin dəstək verdiyiniz Avropalı Əli Çəriməlinin bacısı Macron. Cəmil Həsənlinin bacısı Macron. Sizin bacılarınızdır da. Nə düşünür indi? Siz bir dənə kəlmə haqqında söz danışmırsınızam, hə? ancaq Azərbaycanın əleyhinə. Çünki ona görə siz gözləmürdüz bunu. Bu möcüzəni İlham Əliyev eləyəcək. Bəli, gözləmürdüz. İnanmırdınız. Bəli, İlham Əliyev Nəhır qoyub. Öləsizsiz də. Partlayanсыз də bu hakimiyyətə İlham Əliyeva qarşı heç nə edə bilmərsiniz. Bizim canımız nə qədər sağdır. Biz nə qədər varıq onun yanında yox. Biz nə qədər varıq onun yolunda. Ölməyə də hazıram. Mən bu yaşımda Vaykomatda getdim yazıldım 20-ci ildə muharibiyə getməyə. Əli Kərimli, Cəmil Həsənli, Qubad İbadoğlu nəslinizdən, necabınızdan yazılıb mı? oran o, o sadiqli çoppo ilə uğraş atası da durur iki dənə üç dənə arvadı atı qovağına arvadların yarı ilə elə gedir. Ələxsə sənə deyiram. Kişi arvad arxasında gizlənməz. Kişi arvadı irəli itələməz. Arvadı qabağı itələmək sizdən düşdü. Müxalifət Əli Kərimli va sizdən. Hesab bizdə qadınlar belə çıxmazdı. Hamsı sənin həmen qadındır bir dənə bu görsən daimi sənin yanındadır. Daimi həmen 26 qadınlardır. Ona görə heç sir edə bilməsiz. Bizim dövlətin güclü fondamenti qoyulub. O fondamenti dəbərtmək mümkün olmayacaq. Bütün Azərbaycan xalqı, hamımız cənab prezident İlham Əliyevin və biz prezident Mehriban Xanımın yanında da daimə nətar lazımdır ki, keçində qalmalı yox, ölmə də hazır olmalıyıq.